13 noyabr beynəlxalq gözdən əlillər günüdür. Günün məhz bu tarixdə qeyd olunması görməyənlər üçün relyefli əlifbanın müəllifi gözdən əlillər üçün ilk təhsil müəssisələrinin yaradıcısı məşhur fransalı xeyriyyəçi Valentin Gayui'nin doğum günü ilə bağlıdır. 1745-ci il noyabrın 13-də anadan olan fransız pedagogu Valentin Gayui'nin gözdən əlillər üçün dünyada ilk dəfə öz hesabına qabarıq şriftlər yaradıb. Ümumdünya Səhiyyə Təşkilatı onun doğum tarixini Beynəlxalq Gözdən Əlillər Günü elan edib. Beynəlxalq Gözdən Əlillər Gününün qeyd olunması ətrafımızda dizdən fərqli insanların olduğunu bir daha xatırlatmağa imkan verir. Xroniki körlüğa aparan əsas səbəblər sırasında katarakta, glaukoma, sarı nöqtənin degenerasiyası, buynuz qişasının tündləşməsi, traxoma və uşaqlarda A vitamin çatışmamazlığı daxildir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə hazırda dünyada təxminən 2,2 milyard bu və ya digər formada görmə məhdudiyyətli insan var. Onlardan 36 milyonu görmə qabiliyyətini tam itirib.